Orduxan da Orduxan. Özlere onu verirler. Çık araba.
Bundan artıq nə bacarsınızsa bədbəxtlər. Məncə Qarabağ oyuna davam eləməlidir. Yəni gəl deməli ki biz oyuna. Orada dava qırğı düşdü. Keçin etdik biz onu. Kimsə oradadır deyəsən. Gəl. Dur gedə ora, dur gedə. Biz ora düşə bilərik də dur gedə. Bir dəqiqə düş. Deməli hal hazırda bir yerə düşəndə Qarabağ bir yerə düşəndə. Orada ermənilər, bax 100% səslər çıxar. Onlar 100% ermənilərdir. Azərbaycanlı azərkeşlərin olduğu tribunada gördüyünüz kimi arşapam yaralım. Ve oradadır. Yəsi bəli götürdü. Stadion üzərində drone aparatında dağlıq aparatı separatçılarının bayrağı. Azərkeşlər və Azərbaycanlı azərkeşlər hal-hazırda stadiona daxil olmağa cəhd edirlər. Qarabağ ikinci qolu vurdu. Sonra